Səfəvi şahı 2-ci Abbasın istirahət üçün paytaxt İsfəhanda Səadətəbəd məhəlləsinin çay kənanında tikdirdiyi 7 əl yaxud da Ayna Xana adlı saray o zaman paytaxtın ən gözəl, bənzərsiz görüşəyisə bolunurdu. Ümumiyyətlə bu kompleksə fərqli tarixlərdə tikilmiş 7 fərqli imarət daxil idi. Həmin ərazidə bir zamanlar Şah Safi babası Şah 1-ci Tahmasib'in xatirəsinə tikdirdiyi 7-ci saray adlı sarayda yerləşirdi. Həmin saray mənbələrdə Füzgülü sarayadı ilə də keçməkdədir. İçərisində 2 metrdən böyük Avropada hazırlanmış füzgülər var və baş tərəfində Şah Tahmasibə sədaqət və qulluq üçün yazısı var. Şah 2-ci Abbasın əmri ilə Ayinəxanə sarayı bura bitişik inşa edildi. Sonralar Sultan Hüseyn Şəfəvinin anıtlaşma mərasimində Bu sarayda keçirilmişdi. Sarayın ümumi uzunluğu 62 metr idi. İçərisində şahın 3 metr enli, 7 metr uzunluğu olan taxtı vardı. Hündürlüyü 8-10 metr olan sarayın qarşısında 16 sütunlu eyvanı vardı. Eyvanın qarşısında 41 metr uzunluqda hovuz inşa edilmişdi. Safavi dövləti dağıldıqdan sonra sayı əzəmətini qoruyurdu. Burada Nadir Şahın yaxınları, sonra isə Qacar şahlarının şəsadələri dincəlirdilər. Lakin Nasibəddin Şahın oğlu, Zülüli Sultan adı ilə tanınan, İsfəhan valisi Məhsud Mirzə Qacar bu sarayı və ətrafındakı tarixi köşkləri yelə yeksa etdirdi. Bütün daşları, qalıqları sökülərək çaya axıtdı. Buna səbəb isə ərazidə Vətən adlı fabrik tikilməsi idi. Lakin fabrik fəaliyyətə başlamadan bağlandı. Ərazi boş qaldı və zamanla xarabalıqə çevrildi. Məhsud Mızəri ilə arasında Qəddər şahzadə kimi tanıyırdılar. Atası onu çox sevsə də, anasının soyu Qacarlarla bağlı olmadığından vəliyyət elan edilməmişdi. Bu da Züllü Sultanın xarakterində qəddarlığı yaratmışdı. Vəliyyət qardaşı Müzəffərrəddin Mızə və Kəmrân Mızə ilə əlaqələrini tamamilə kəsmişdi. İki qardaşını isə bab təriqətinə aid olduqlarına əsas gətirərək öldürtmüşdü, mülklərini ələ keçirmişdi. O bir növ bu hərəkətləri ilə xanədandandan qisas alırdı. 1905-1911-ci illə məşrutə hərəkəti zamanı isə Avropaya qaçdı. 1912-ci ildə qayıtmaq istəsə də, onun talancılıqlarından bezən xalq isyanə qalxdı və onu şəhərə buraxmadılar. 1918-ci ildə vəfat etdi. Eu